2 sot torpaq sahəsində kubcalı 4 otaq həyət evi satılır. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Kürsülü və qoşadaşdır. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxasına, sol tərəfdən zirzəmi hissəsinə keçid var. Həyətə bir maşın rahatlıqla daxil olur. Yolu asfaltlı, kanalizasiya sistemi mərkəzidir. Sənəd həm evin, həm torpağın kubcasıdır. İpoteka üçün də yararlıdır. Yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qoşqaroğlu servisə yaxın məsafədədir. Qazı suyu işığı da daimidir. Daxil olaq evə. Bura eyvanı. Dəhliz pol laminatdır. Tavan hündürlüyü 3,10-dur. Sağ tərəfdə mətbəx yerləşir. Eyvana çıxışı var. Sağda bir otaq, dəhlizin sonunda sağda ikinci yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə, solda üçüncü otaq və qonaq otağı. Evin yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qoşqaroğlu servisə yaxın məsafədədir. 2 sotda 4 otaqdan ibarətdir. Sənəd kubcadır. Qiymət 90 min manat. Qiyməti yenidən qeyd edim, 90 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.